Paşinyan'dan yeni çağırış. Avantüra devam edir. Ermənistanın baş naziri Nikol Paşinyan'ın Moskva görüşündən sonra verdiği açıklamalar rəsmi İrəvanın sülh prosesinə səmimi yanaşmadığını ortaya koyur. Yeni Sabahs haber verir ki, dünya münaqişənin sülh yolu ilə həllinə çağırışlar etdiyi vaxtda Nikol Paşinyan beynəlxalq birliyi separatçı rejiminin öz müqəddəratını təyin etmə haqqını tanımağa çağırıb. Nikol Paşinyanın bu açıklaması Qarabağ Ermənistandır avanturasının başqa formada təkrarıdır. Bu isə sülh danışıqlarına ziddir. Dağlıq Qarabağ Azərbaycanın tarixi ərazisidir. Beynəlxalq hüquqa görə Ermənistan Azərbaycanın ərazilərini işğal edib. Bu BMT-nin qətnamələrində əks olunub. Münaqişənin sülh yolu ilə həllində vasitəçi rolunu oynayan ATƏT-in Minsk qrupu da Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Minsk qrupunun həmsədr ölkələrindən biri də Ermənistan müttəfiqi Rusiyadır. Moskva Dağlıq Qarabağ məsələsində İrəvanı hər cür dəstək versə də bu ərazilərin Ermənistana aid olduğunu açıq şəkildə bəyan etmir. Paşinyanın Moskva görüşündən sonra yenə də bu cür mövqe sərgiləməsi münaqişənin sülh yolu ilə həllinə inamı azaldır. Digər tərəfdən Ermənistanın baş naziri dünya xalqlarına müraciət edib, onun fikrincə, dünya ölkələrinin siyasi rəhbərliyi separatçı rejimi tanımaqdan imtina edərsə, bunu xalqlar həyata keçirə bilər. Baş nazirin bu fikri əslində separatizmi dünya miqyasına daşımaq məqsədi daşıyır. Cənubi Qafqazda gərginlik mənbəyi olan Ermənistan indi də dünyada destabilizasiyanın əsasını qoymağa çalışır. Belə bir ölkə ilə danışıqların aparılmasının mümkün olmadığını artıq dünya da başa düşməlidir.